Salam, hər vaxtınız xeyir olsun. Səsivinin dəyərli tamaşaçıları. Ümid edirik ki, yaxşısınız. Bildiyiniz kimi mövsümü meyvələr artıq yetişib və biz də mövsümü meyvələrin qiymətlərini öyrənmək məqsədi ilə Yaşıl Bazara gəlmişik. Gəlin görək, Yaşıl Bazarda mövsümü meyvələrin qiyməti neçədir? Bəli, dəyərli səsivi tamaşaçıları, kadrlardan da gördüyünüz kimi Yaşıl Bazarda bir-birindən ləzzətli mövsümü meyvələr mövcuddur. Hazırda mövsümü meyvələrin qiymətini öyrənmək məqsədi ilə stendlərə yaxınlaşacağıq. Çələng qiyməti neçədir? Çələng qiyməti xanım 4 manatdan başlayır 6-7 manata kimi. Hardan gətirsiniz çiləyi? Çiləy Sabirabaddan gəlir, Salyandan gəlir, Lənkəran, Cəlilabad, Şəmkir, fərqli-fərqli bölgələr. Alçaların qiyməti neçədir? Köcələr təzə çıxır, çöl malıdır hamısı. 25 manat, 30 manat, 15 manat arası dəyişir. İri, balaca, 40 manata da var laprisi, 50-yə kimi var. Daha doğrusu. Bəs başqa hansı mövsüm meyvələr gətirmisiniz? Şəftəli gətirmişik. Ondan sonra yemiş gətirmişik. Onların qiymətləri neçədir? Yemişin kilosu 7-8 manat arası dəyişir. Qarpız 2-2.50 kilosu. Şaftalı neçədir? Şaftalı kilosu da xanım. Şaftalı Türkiyədən gəlir. Yəni yeri hələ çıxmayıb. 35-40 arası dəyişir. Bəs ümumiyyətlə alıcı səviyyəsi sizi qan eləyir. Alan var ümumiyyətlə mövsüm meyvələr? Az-az da olsa alırlar da. Yəni ki, bir dəqiq bizim meyvə satırıq deyim. Polkamızda olmalıdır təzə meyvələr. Yəni bir dənə, iki dənə. Ehtiyacı olan insanlar alır, lazım olan. Ümumiyyətlə, bazarda eyni meyvə satılan stendlər çoxluq təşkil edir. Qiymətlər çox fərqlənir, yoxsa demək olar ki, elə eyni qiymət aralığındadır? Yox, qiymətlər, fərqli-fərqli qiymətlər var. Meyvədən meyviyə asılıdır. Məsəl üçün, zəyvi var, güclüsü var, fərqli-fərqli qiymətlərdir. Bu bizim bazar ancaq meyvə bazardır, ancaq burada rəqabət çoxdur. Hamı istəyir ki, bir-birindən aşağı sata, bir-birindən yuxarı sata. Müştəri görür, bəyənir, haradan ürək istəyir, oradan alır. Qiyməti fərqli olmayaraq, yəni yaxşı mal alır da. Kimdə yaxşı mal var, onu alır. Bildiyiniz kimi qarşıda Ramazan bayramı gəlir. Bu münasibətlə sizinlə bayramınızı təbrik edirəm. Süfrəniz hər zaman dolu olsun. İnsanlar da bayram qabağı alış-verişə daha çox üstünlük verirlər. Bəs bayram alış-verişi olubmu? Sizi qayn eləyir, yəni? Belə də şükür Allah, yavaş-yavaş. Yəni, bugünkü gündə nisbətən obrisi günlərə baxanda yaxşıdır, bugün yaxşıdır. Bəs neçə aydan sonra qiymətlər aşağı düşür, normal aralıqda satılır? Bu, aprel ayın axırından sonra may ayında çələk olacaq 2 manat, 3 manat, alçalar olacaq 4 manat, 5 manat, 6 manat, 10 manata kimi dəyişəcək. Qiymətlər düşür, şəftal olacaq 3 manat, 4 manat bizim məhsullar çıxandan sonra da hamısı tam. May ayında xanım, may ayında hər şey ucuz olacaq. Bəs elə alıcılar var ki, gəlib şikayətlənirlər qiymətlərdən? Var, elə alıcılar var, çoxdur. Çoxdur, şikayətlənən var ki, belə bu qiymətə meyvə olar. Bu, çoxsu parnikdə yetişdirir də, bunu çox xərci var, əziyyətlə yetişdirirlər. Ona görə də baha gətirib elə, bizdə bir şey yoxdur. Biz kilosunu 50 qəpik, 40 qəpik qoyub satan adamlar. Yəni, yerində bahadır, bizdə bir şey yoxdur. Bazara gəlmişsiniz, Yaşıl Bazara. Qiymətlər sizi qayn eləyir? Çox bahaçılıqdır. Keçən il etdiyim bazarlığın 3 qat artığını verirəm. Nə almışsınız bugün bazardan? Badımızdan işiyor. Nə qədər vermişsiniz? Bahadır da. Demək istəmirəm, bahadır. Ümumiyyətlə, ümumi bazardakı vəziyyət sizi qayn eləyir? Valla, mən həmişə bu bazara gedib gələnəm, elə bir dəyişiklik görmürəm. Qiymətlərdən razısınız? Hələ ki, razıyıq. Bugün nə almışsınız bazardan? Bugün hələ yumurta aldım, kəndi yumurtası. Sonra nə almışam? Qatıq aldım. Yerpənək deyək, yerpənək almışam. Pomidor alacam. Yumurtanı neçə almışsınız? Yumurtanı 30 qəpik almışam. Bəs xiyarı neçə kilodan almışsınız? Xiyarı 1 kilo almışam, 3 manat verəcəm. Xeyirli olsun, sağ olun. Neçə almışsınız bazardakı meyvə tələbəsində? 5 manata pomidordur. Xiyar da 5 manatdır. 3.50-dir. Və çolpazat. Bazardakı qiymətlər sizi qayn eləyir? Hələ ki, hələ. Daim olaraq buradan alış-veriş eləyir. Restoran üçün də ona görə. Bəli, bəli. Nə almışsınız? Çernika. Neçə almışsınız kilosu? Kilosu yox, bir paskası 7 manatı. Bazardakı qiymətlər sizi qayn eləyir? Xeyr. Ümumiyyətlə, Yaşıl Bazarın daimi müştərisiniz. Bəli, bəli.
Şirniyat şirkətində işləyirik. Ona görə buradan mövsümü meyvələr alırıq. Məsələn, keçən ilə müqayisədə bu il artım çoxdur, yazdır? Çox, çox. Həddindən artıq çoxdur. Keçən il, yəni nisbətən bu ilə baxanda aşağı idi qiymətlər. Bu ilə amma çox bahadır. Bazardan toyuq almışsan, neçə almışsınız? Nədir, 15 manata verirdi, ancaq saldı qiymətini. Neçəyə? Üçünə 45 manat aldım. 45 manata. Təmizlədi elə. Qiymətlər səni qane edir bazar. Aha, yaxşıdır. Yaxşıdır. Yaşıl bazara daim olaraq gəlirsiniz? Əlbəttə ki, burdan alırıq balıq, toyuq, cə, hər şeydə, meyvə, tərəvəz, hər şey alırıq. Qiymətlər 5-dən başlayır, baxıra qiymət, hələsinin öz qiyməti var da. Mağazamızda neçə növ turşu var? Ha çox. Ha çox. İnsanların necə deyim, yəni alıcı səviyyəsi sizi qane edir? Tam yox. Məsələn, keçən ilə nisbətən bu il alıcı səviyyəsi artıb, yoxsa azalıb? Azdır. Turşular daha çox yay aylarında satılır, yoxsa qış aylarında? Qış. Bəs qışda qiymətlər daha baha olur, hə, yəqin ki? Eyni qiymətlər. Bu? Bu badamdır. Bədə, hə? Bəli. 25 manat balonu. Ananas mürəbbəsinin balonu neçədir? Ananas 18-ə. Bunlar harada hazırlanır? Bunlar burada hazırlanır, Qubada hazırlanır. Yəni, Qubadan hazırlayıb gətirirsiniz bura? Bəli. Bəs bu nə mürəbbəsidir bu? Bu? Çələli kakos. Çələli kakos, bunun çoxu içəri? 5 manat. Yarım kilo üstüdür, yarım kilo olur. Yarım kilo. Bəli. Bəs bu nə mürəbbəsidir belə? Kivi. Beş manat. Bunlar? Beş manat. Yarım kilo olar, beş manat. Nə mürəbbəsidir? Mandalindir, limon. İnsanlar əsasən hansı növ mürəbbəyə və turşuya üstünlük verirlər? Hansı, kim onu xoşdur, onu alır. Daha çox hansı satılır sizdə? Hamısı. Hamısı, yarım kilo olar, bir kilo olar. Bu nə mürəbbəsidir? Bu gilastır. Bəli. Zeytun turşularının qiyməti zəhmət olunur. 13 manat. Yaşıl zeytunda, qara zeytunda? Bəli, qara zeytun 14 manat. Bu nə kilastır? Bəli. 10 kilosu neçədir? 25 manatdır. Pomidor, xiyar, turşularının qiyməti neçədir? 5 manat. Çeyri 12 manat. Hansı belə qeyri-adi turşularınız var ki, o çox yerdə rast gəlinir? Yoxdur, onlardan dədə-baba qaydası demək. Qarpız mürəbbəsi. Üzüm turşusu. Onun qiyməti neçədir? 8 manat. Quru meyvələrin qiymətini yəldiniz? Quru meyvələr hansı müxtəlifdir? Kişmişlərin qiymətini içəyir? Kişmişlər, bunlar süfrəlikdir, 12 manatdır. Ondan biraz böyük razmerdə var, 15 manatdır. Belə aş üçün var, 6 manat, 7 manat arasında. Bəs əriklərin qiymətini içəyir? Əriklər, qara ərilik, sarı. Qara. Bunlar, bu ikisi də 20 manatdır kilosu. Orada batdan gətirsiniz, yəni? Yox, Türkiyəndir bunlar. Türk malları. Xurmaların qiyməti neçədir? Xurma 25 manata Mədinə xurmasıdır. O birisi Mədinə isə 12 manatdır. Bala Mədinə deyirlər, onlar 8 manatdır. O birisi xurma da Tunis xurmasıdır, 5 manatdır. Neçə növ meyvə qrubunuz var? Daha çox. İnsanlar daha çox hansı meyvə qrublarına üstünlük verirlər? Belə deyək də, təbii olan meyvələrə üstünlük verirlər də, şirəsiz mallara. Yəni, şirəsi olmayan bir mallara ki, yəni ki, faydası olsun deyə onlara üstünlük verirlər. Meyvə quruları ən ucuzu neçədir, ən bahalısı neçədir? Meyvə quruları deyəndə ki, məsələn, çərəzlərdən deyirsiniz, yoxsa meyvə quruları? Meyvə, sırf meyvə quruları. Sırf meyvə quruları mango bahadır da. Mangodur, bir də 25 manat kilosu. Püstənin qiyməti neçədir? Püstə 30 manata da var, 32-yə də var, 35-yə də var. Püstənin belə baha olmasının səbəbi nədir?
Valla onun üstü İran'dan gelir, bir de ki Türkiye'den gelir de. Yani sebep bundan bağlıdır ki, bizde yetişmir onlar. Ona göre, qıraqdan gelen mallar deyelim, ona 30-32 manatlı böyle. Baxın, qarşıdan bayram gəlir, Ramazan bayramı münasibətlə sizin bayramınıza təbrik edirəm. İnsanlar artıq bayram alışverişinə başlayıblar. Yəqin ki, sizin mağazanızı üst tutan müştərilər də az deyil. Əsasən, insanlar bayram alışverişində nələri üstünlük verirlər? Çox sağ ol. Bizdə əsas bayrama üstünlük çərəzlərdir də. Qoz, fındıq, kişmiş, badam, püstək, keşoba, bu cür. O, belə bir şeylər. Gəlin bura baxaq, burada badamlar. Badamın qiyməti neçədir? Badam 16 manat. 16 manat, bəs fındıq? Ağ fındıq 12 manat. Belə? Belə fındıq 10 manat. Qozun qiyməti neçədir? Qoz 20 manata da var, 15 manata da var. Baxın, bu qozun görünüşü çox fərqlidir. Bu qozun özünə məxsusluğu nədir? Bizim yerli qozdur da onlar. Zakatala qozdur, onun pikan deyirlər. Onun 22 manat kilosu. 22 manat. İnsanlar əsasən hansı qoza, fındığa, badama üstünlük verirlər, hansı qiymət aralığında? Valla müxtəlifdir, kimin ürəyi necə istəyir o cürda, yani hamısından istəyirlər. Ağ fındıqda alan var, belə sadəsində var, qovrulmayan da, təmizlənmiş ləpədən istəyən var, o birisindən də. Kimə necə ürək istəyir o cür? Bu təmiz ləpələr insan əli vasitəsilə təmizlənir, ya necə? Bəli, bəli, bəli. Olan Şəkidən gəlir. Sırf ha, o işə şəkillər baxır. Mənim girəndə bu diqqətimi daha çox çəkdi. Bu nədir belə? Onlar buranın tum ləpəsidir. Kilosu neçədir onlar? 15 manat. Malicəvi. Bəli, bəli, bəli. Uşaqlar üçün malicəvidir, sonra kişilər üçün malicəvidir. Yəni, prostataz da xeyirdir, onlar. Dəstəsi 20 qəpikdir. Kahanın qiyməti neçədir? Kahanın qiyməti 30 qəpik. Məsələn, dəstəsi 20 qəpikdir. Neçədən əsə 1 manat kimi? 5-i, 6-sı 1 manat belə. İnsanlar göyərtləyə üstünlük verirlər. Haa, göyərtə bu dəqiqə işlənir də. Yazdır, tələbat çoxdur, amma alırız, yiyir, istifadə edir. Mövsümü, necə deyim, göyərtlərdən biri də tərxundur. Tərxunun da səsi neçədir? Tərxun 1 manata. Göyərtləri haradan gətirirsiniz? Göyərtləri rayonlardan, Gəncədən, Masallıdan, həm hərəsi bir yerdən gəlir. İnsanlar əsasən hansı göyərtləri üstünlük verirlər? Paşta ilə hər göylər istifadə alırlar, istifadə olunur. Doğalıq olur, belə salatlıq olur, hamısını istifadə edirlər. Yaz, indi tələbət çoxdur, göylər istifadə edirlər. Adınız varsa, biz adınızdan başlamak.